Mədən sənayesində şəffaflıq təşəbbüsünün Baqota toplantısında Azərbaycanla bağlı məsələ müzakirə ediləcəkdir. Müzakirələrə Azərbaycandan kimlər qatılacaq? Azərbaycanın hökumət nümayəndə heyəti olacaq. Yəni bu xüsusi dəvətlə gedir. Çünki gündəlikdə Azərbaycan məsələsi var. Təbii ki, Azərbaycan hökuməti həm də Astana toplantısında öhdəliklər götürübdür və həmin öhdəliklərin necə yerinə yetirmə səviyyəsi qiymətləndirildiyinə görə hökumətin nümayəndəsinin orada olması çox əhəmiyyətlidir və mən bildiyim qədər Azərbaycan hökumət nümayəndə heyətini dəvət ediblər. Hökumət nümayəndə heyətinə kimlər daxildir? Yəni bizdə mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə hökumət komissiyası var. Həmin komissiyanın sədri Azərbaycan Respublikası Dövlət Neft Fondunun icraçı direktoru Şahmar Möhsümov və eyni zamanda mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə katiblik fəaliyyət göstərir. Katibliyin rəhbəri və onun işçiləri deməli Şahmar Möhsümovun rəhbərliyi ilə Azərbaycan nümayəndə heyətini təmsil edəcəklər. Mən də həmin toplantıda iştirak edəcəm, çünki həmin toplantıda mənim iştirak eləmək vəzifəmdir. Mən mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə beynəlxalq idarə heyətinin üzvü olaraq bütün toplantılarına qatılıram. Mən orada Azərbaycan nümayəndə heyətinin tərkibində deyil, beynəlxalq idarə heyətinin üzvü kimi iştirak edirəm və mən qeyd eləmək istəyirəm ki, həm də Azərbaycan təmsil eləməyəcəm, çünki mənim deməli həmin beynəlxalq idarə heyətində təmsilçiyim Avrasiya regionudur və Avrasiya regionuna daxil olan 8 ölkədən biri də 800 ölkədən biri də Azərbaycandır və Azərbaycanla bağlı məsələlər amma müzakirəyə gələndə o müzakirələrdə biz iştirak eləmirik. Nə hökumət nümayəndə heyəti, nə hətta mən də Azərbaycan vətəndaşı olduğuna görə beynəlxalq idarə heyətinin üzvü olmama baxmayaraq Azərbaycanla bağlı müzakirələri tərk eləməliyik. Çünki bu maraq konflikti yaradır. Sadəcə olaraq müzakirələr başlamamışdan əvvəl mənə və eyni zamanda hökumət komissiyasının sədri Şahmar Möhsümova 5 dəqiqə ərzində demək bəyanatla çıxış eləmək hüququ verilir və biz öz bəyanatımızı səsləndirəndən sonra zaldan çıxırıq və idarə heyəti də Azərbaycan məsələsini, müzakirəsini davam etdirir. Yəni prosedurlar bundan ibarətdir. Bu ilin fevralında beynəlxalq idarə heyətinin sədri və katibliyin rəhbəri Azərbaycanda səfərdə olubdur. QHT-lərlə, ölkənin rəhbərliyi ilə görüşlər keçiribdir və beynəlxalq idarə heyətinin sədri bildirib ki, Baqota toplantısı Azərbaycan üçün çətin olacaqdır. Siz necə hesab edirsiniz? Mən o fikri bölüşürəm, çünki beynəlxalq idarə heyətinin sədri cənab Friedrich Reinfeldt Azərbaycana gəldi, Azərbaycan dövlət başçısı ilə görüşdü, Azərbaycanda eyni zamanda vətəndaş cəmiyyəti nümayəndələri ilə görüşdü və Azərbaycanda mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə hökumət komissiyasının sədri ilə görüşdü. Bütün bunlarla yanaşı beynəlxalq idarə heyətinin sədri həm də Azərbaycanda fəaliyyət göstərən aparıcı ölkələrin, xüsusilə də mədən sənayesində şəffaflıq təşəbbüsünə üzv olan ölkələrin səfirləri ilə də görüşmüşdü və mən hesab edirəm ki, o dediyi fikir kifayət qədər informasiyalara əsaslanır. Çünki o burada olanda maksimum çalışdı ki, müxtəlif tərəflərin təmsilçilərlə görüşüb onların fikrini alsınlar. Və o artıq Azərbaycanda olanda bu qənaət formalaşmışdı ki, islah edici tədbirlər planının icrası ilə bağlı vəziyyət qənaət bəxş deyil və təbii ki, növbəti idarə heyətində əsas müzakirə mövzusu da bu olacaq və təbii ki, Azərbaycan hökuməti bu ərəfədə islah edici tədbirlər planının icrası ilə bağlı hər hansı bir əhəmiyyətli qərar qəbul etməzsə, o halda Azərbaycan üçün bu toplantı çətin olacaq. İndi toplantıya bir neçə gün qalıbdır və mən inanmıram ki, bundan sonra hansısa bir qərar olsun və yaxud da hansısa bir qərar olsa da toplantıda gedən müzakirələrə ciddi təsir göstərsin və çox yaxşı olardı ki, Azərbaycan hökuməti necə ki, öhdəlik götürmüşdür ki, islah edici tədbirlər planının icrası ilə bağlı müxtəlif addımlar atacaq və bu addımlar son nəticədə vətəndaş cəmiyyətinin prosesdə iştirakını asanlaşdıracaq, daha azad, daha səmərəli fəaliyyətinə şərait yaradacaq. Amma atılan addımlar kifayət olmadı. Mən demək istəmirəm ki, ümumiyyətlə addımlar atılmadı. Bilirsiniz ki, 2 sənəddə, xüsusilə də qrantların qeydiyyatı ilə bağlı, xarici donorların qeydiyyatı ilə bağlı Nazirlər Kabinetinin qərarlarında müvafiq dəyişikliklər edildi və müəyyən iqtisarlara getdilər, sənədlərin siyasını azaltdılar, eyni zamanda vaxt müddətində dəyişikliklər oldu. Yəni, biraz da belə deyək ki, sadələşdirmə baş verdi, amma beynəlxalq idarə heyətinin tələbi sadələşdirmək və yaxud da sənədləri iqtisar eləməkdən ibarət deyildi. Beynəlxalq idarə heyəti çox açıq şəkildə, sadə formada, həm də ölçülə bilən bir qaydada 3 dənə tələb qoymuşdu Azərbaycan hökumətinin qarşısına. Tələblər də ondan ibarət idi ki, Azərbaycan hökuməti həm xarici donorların Azərbaycandakı qeydiyyat məsələsini ləğv eləməlidir, qrantların, kontraktların qeydiyyatını dayandırmalıdır və eyni zamanda hər bir deməli qeydiyyatdan keçmiş qeyri-hökumət təşkilatının 2 ildən bir reyestrdən çıxarış verilməsinə son qoymalıdır.
İndiki vəziyyətdə bu dəyərləndirmələr müxtəlif tərəflərdən aparılır. O cümlədən beynəlxalq katiblik də prosesə cəlb olunubdur və onların da dəyərləndirmələri demək növbəti idarə heyətinin toplantısında əsas müzakirə olunan sənəd olacaq. Əsasən burada islahiyyatçı planın tam yerinə yetirilməməsindən söhbət gedir. Tam yerinə yetirilməsi üçün hökumət hansı addımlar atmalıdır? Hökumət qeyri-hökumət təşkilatları haqqında qanunda, eyni zamanda qrant haqqında qanunda, bir də qeyri-hökumət təşkilatların qeydiyyatını tənzimləyən hüquqi şəxslərin dövlət qeydiyyatı və reyestri haqqında qanunda müvafiq dəyişikliklər eləməlidir. Dəyişikliklər çox deyərdim ki, çox da çətin dəyişikliklərdən ibarət deyil. Ola bilər hökumət bunu özü üçün mürəkkəb və çətin bir proses hesab eləyir, amma digər ölkələrdə belə qanunlar bizdəki qədər, yəni ki, məhdudlaşdırıcı normalara malik deyil və bizim hökumətdə Azərbaycan Respublikasının həmin adını çəkdiyi müvafiq qanunlarda məhdudlaşdırıcı normalar aradan qaldırılmalıdır və eyni zamanda qrantların qeydiyyatı ilə bağlı, xarici donorların qeydiyyatı ilə bağlı tələblər də oradan çıxarılmalıdır. Əgər belə bir dəyişikliklər baş verərsə və yeni redaksiyada həmin qanunlar parlament tərəfindən qəbul edilərsə və mən hesab edərdim ki, bu elə bütövlükdə götürəndə islahiyyatçı tədbirlər planının tam şəkildə yerinə yetirilməsi demək olardı. Siz müsahibələrinizin birində deyibsiniz ki, ayrı-ayrı islahatlar, yəni bu islahiyyatçı planın həyata keçirilməsi, tam həyata keçirilməsi deyil, məsələyə kompleks baxılmalıdır. Kompleks baxılma deyəndə nəyi nəzərdə tutursunuz? Bilirsiniz, burada əsas məsələ vətəndaş cəmiyyətinin Azərbaycanda azad və səmərəli şəkildə mədən sənayesində şəffaflıq təşəbbüsünün tətbiqində iştirak məsələsidir. Və bu iştirak məsələsi yalnız qanunvericilik məsələsi deyil. Bu iştirak məsələsi yalnız praktiki problemlərindəki həlli məsələsi deyil. Bu iştirak məsələsi həm də mühit məsələsidir, həm də tənzimləyici orqanların prosesə münasibəti məsələsidir. Bütövlükdə götürəndə dövlət orqanlarının vətəndaş cəmiyyətinə münasibəti məsələsidir və mən kompleks dəyişikliklər deyəndə həm qanunvericilikdə, həm mühitdə, həm də tənzimləyici fəaliyyətlərdə bütövlükdə götürəndə həm də qeyri-hökumət təşkilatlarına dövlət orqanları münasibətində dəyişikliyi nəzərdə tuturam. Və düşünürəm ki, bunlar baş verməyincə Azərbaycanda vətəndaş cəmiyyətinin bu prosesdə azad və səmərəli şəkildə iştirakından danışmaq mümkün olmayacaq. Və bunu eləmək üçün də islahatlar getməlidir və bu islahatlar da vətəndaş cəmiyyətinin və qeyd elədiyim ki, fəaliyyətini məhdudlaşdıran və bu xovlayan normaların aradan qaldırılmasına yönəldilməlidir. Dünyada tanınmış 21 beynəlxalq təşkilat Azərbaycanın üzvlükdən uzaqlaşdırılması ilə bağlı bəyanat yayıb. Onlar hesab edirlər ki, Azərbaycan hökuməti insan hüquqları sahəsində, söz azadlığı sahəsində, toplaşmaq azadlığı sahəsində fəaliyyəti qənaət edici deyil, QHT-lərə qarşı, qeyri-hökumət təşkilatlarına qarşı münasibəti beynəlxalq standartlara uyğun deyil. Eyni zamanda ölkədə siyasi məhbuslar var, vicdan məhbusları var və onlar üzvlükdən çıxarılmasından bağlı çağırış ediblər. Sizin münasibətiniz necədir? Əvvəla qeyd edirəm ki, mən də tanışam və hesab edirəm ki, onların qoyduğu məsələlər hamısı obyektiv məsələlərdir və həqiqətən Azərbaycanda insan haqları ilə bağlı ciddi problemlər var, repressiyalar davam edir, insanlar öz fikirlərini ifadə etmələrinə görə, eyni zamanda fəaliyyətlərinə görə də ki, biri mediada, digəri vətəndaş cəmiyyətində yenə də təzyiq altındadılar. Amma məsələ bundan ibarətdir ki, mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə beynəlxalq idarə heyəti daha çox vətəndaş cəmiyyətinin prosesdə iştirak məsələlərini önə çəkir. Yəni, o bir insan haqları təşkilatı deyil ki, Azərbaycanda insan haqlarının pozulması ilə bağlı hər hansı bir qərarlar qəbul eləsin, ona etiraz eləsin, bəyanatlar versin. O baxımdan təbii ki, mühit məsələsində belə məlumatlar diqqətə layiqdir və prosesin gedişində yəqin ki, idarə heyətinin üzvləri bununla məlumatlananda daha düzgün qərarlar qəbul etmə imkanlarına malik olurlar. Ona görə də həmin 21 təşkilatın imzaladığı sənəd demək olar ki, beynəlxalq idarə heyətinin bütün üzvlərinə çatdırılıbdır. Amma beynəlxalq idarə heyəti növbəti müzakirələrdə yalnız və yalnız Azərbaycan vətəndaş cəmiyyətinin durumunu müzakirə edəcək, islahiyyatçı tədbirlər planının icra səviyyəsini qiymətləndirəcək və bizim verdiyimiz qərar da məhz hər iki məsələnin, yəni həm Azərbaycandakı vətəndaş cəmiyyətinin mövcud durumu, həm də islahiyyatçı tədbirlər planının yerinə yetirilməsi səviyyəsinin qiymətləndirilməsi əsasında olacaq. Və bu da kifayət edir ki, indiki halda biz qərar verib Azərbaycanın fəaliyyətini dayandıraq. Yəni bu həm mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə standartların tələbidir, qaydaların tələbidir və eyni zamanda onların indiyə qədər belə deyək ki, Azərbaycan hökumətinin də qoşulduğu və götürdüyü öhdəliklərin tələbidir. Amma yekun söz demək bizdən asılı deyil, çünki yekun sözü idarə heyəti deyəcək. İndiki halda
belə təkliflər var. Bu təkliflər yalnız beynəlxalq təşkilatlar tərəfindən gəlmir. Ola bilər beynəlxalq təşkilatlar məsələni daha sərt şəkildə həllini tərəfdarıdırlar. Xüsusilə də insan haqlarına məşğul olanlar hesab edirlər ki, Azərbaycanı prosesdən çıxartmaq lazımdır. Amma mən sizə deyim ki, biz vətəndaş cəmiyyəti nümayəndələri olaraq, mən həm də bilirsiniz ki, yerli vətəndaş cəmiyyətinin nümayəndəsiyəm, Mədən Sənəsinin Şəffaflıq Təşəbbüsü üzrə QT koalisiyasının əlaqələndiricisiyyəm və mən bilirəm ki, bizim qeyri-hökumət təşkilatlarının koalisiyasının rəyi ondan ibarətdir ki, Azərbaycan bu prosesdə qalmalıdır, Azərbaycan təşəbbüsdə iştirak eləməlidir. Biz Azərbaycanın təşəbbüsdən kənarlaşmasının əleyhinəyik. Və biz təbii ki, Azərbaycanda icraatların getməsinin və islah edici tədbirlərin davam etdirilməsinin tərəfindəyik. Və bu baxımdan da düşünürəm ki, indiki halda, yəni ki, söhbət istənilən halda Azərbaycanın üzvlükdən çıxarılmasından getmir. Ola bilər ki, üzvlüyün dayandırılması ilə bağlı müvafiq qərar olsun. Amma bu qərarın özü də bugünkü deyək ki, Azərbaycanın ola bilər ki, maraqlarına uyğun deyil. Çünki Azərbaycan islahatlar aparmaq məcburiyyətindədir. Ölkəyə beynəlxalq maliyyə kredit təşkilatlarından vəsait cəlb eləmək istəyir və eyni zamanda istəyir ki, ölkədə elə bir mühit yaratsın ki, investorlar gəlsin. Və investorlar üçün Mədən Sənəsinin Şəffaflıq Təşəbbüsündə iştirak eləmək, prosesdə qalmaq və davam eləmək çox əhəmiyyətli məsələdir. Və sabah kreditlərin ayrılmasında da bu diqqətə götürüləcək. O baxımdan da hesab edirəm ki, Azərbaycan hökuməti üçün çox məsuliyyətli bir dövr başlayıbdır. O baxımdan da Baqotada keçiriləcək müzakirələr Azərbaycan hakimiyyətini narahat etməlidir və Azərbaycan hakimiyyəti də o narahatçılığın aradan qaldırılması üçün müvafiq addımlar atmağa çağırıram. Mənim növbəti sualımla bağlı siz bir qədər qeyd etdiniz. Üzvlüyün dayandırılması Azərbaycana qarşı neqativ nə gətirə bilər, xüsusilə də beynəlxalq aləmdə? Bilirsiniz, Azərbaycan üçün üzvlüyün dayandırılmasının bir neqativ səbəbləri də, əsasları da, davamı da ondan ibarət ola bilər ki, Mədən Sənəsinin Şəffaflıq Təşəbbüsü ilə açıq hökumət tərəfdaşlığı bir-biri ilə əlaqəli şəkildə fəaliyyət göstərir. Bilirsiniz ki, ötən ilin may ayının 4-də açıq hökumət tərəfdaşlığı üzrə Beynəlxalq Rəhbər Komitə Azərbaycanın üzvlüyünün qeyri-aktiv olması ilə bağlı qərar qəbul edibdir və bu il may ayında artıq bir il keçəcək və gözlənilən ondan ibarətdir ki, növbəti toplantı Rəhbər Komitənin iyun ayında olacaq. İyun ayında açıq hökumət tərəfdaşlığı üzrə Rəhbər Komitə həm də bir il ərzində Azərbaycanın deyək ki, bu prosesdə iştirakı məsələlərini dəyərləndirəcək və mən düşünürəm ki, əgər sabahlara Azərbaycan hökumətinin deyək ki, indiki vəziyyətini nəzərə alsaq, əgər Azərbaycanın Mədən Sənəsinin Şəffaflıq Təşəbbüsündə fəaliyyəti dayandırılacaqsa, o halda və yaxud da hər hansı bir başqa bir qərar qəbul olunacaqsa belə bir istiqamətdə, o halda o deməkdir ki, həmin qərarda elə açıq hökumət tərəfdaşlığı davam etdirəcək və bu o deməkdir ki, Azərbaycan bir çox beynəlxalq təşəbbüslərdən, o cümlədən Mədən Sənəsinin Şəffaflıq Təşəbbüsündən və açıq hökumət tərəfdaşlığından kənarda qalacaq. Bu bir təsirdir. Digər təsir ondan ibarətdir ki, bu Mədən Sənəsinin Şəffaflıq Təşəbbüsü daha çox kredit, investisiya reytinqləri ilə bağlıdır və bu Azərbaycanın bütövlükdə kredit və investisiya reytinqinin pisləşməsinə gətirib çıxaracaq və eyni zamanda yalnız Azərbaycanın deyil, həm də Azərbaycanda fəaliyyət göstərən şirkətlərin fəaliyyətinə mənfi təsir göstərəcək və onların da kredit, investisiya reytinqi pisləşəcək. O cümlədən xüsusi olaraq Azərbaycan Dövlət Neft Şirkətinin də deyək ki, bu istiqamətdə reytinq göstəriciləri aşağı düşəcək və mən düşünürəm ki, bu prosesdə bir məsələni də nəzərə almaq lazımdır ki, beynəlxalq transmilli korporasiyalar Azərbaycanda var. BP kimi, deyək ki, Total kimi və digər təşkilatlar hansı ki, həm də beynəlxalq idarə heyətinin üzvləridirlər. Təbii ki, onların Azərbaycandakı fəaliyyətinə bu təsirsiz ötüşməyəcək. Azərbaycanın fəaliyyətinin dayandırılması Dünya Bankının, Avropa Yenidən Qurma İnkişaf Bankının, Asiya Bankının, Beynəlxalq Valyuta Fondunun Azərbaycanla bağlı kredit siyasətinə təsir edə bilərmi? Bankların hər birinin ayrıca siyasəti var, yanaşması var bu məsələyə. Demək olar ki, Asiya İnkişaf Bankını bu ümumiyyətlə qayğılandırmır. Daha çox bu qayğılandırır Dünya Bankı ilə Avropa Yenidən Qurma və İnkişaf Bankını. Və mən düşünürəm ki, Dünya Bankı da artıq bir tranş üçün qərar qəbul edibdir. 400 milyon dollar Azərbaycana demək kredit xətti açıbdır. Yeganə hələ ki qərar qəbul edilməyən Avropa Yenidən Qurma və İnkişaf Bankıdır. İstənilən halda bu kreditlərin alınması mümkündür. Yəni Azərbaycan o təşkilatda olsa da, olmasa da. Sadəcə olaraq kreditlərin şərti sərtləşəcək və eyni zamanda həmin kreditləri deyək ki, istədiyi məbləğdə və vaxtında almaq Azərbaycan hökuməti üçün asan olmayacaq. Yəni kreditlərin verilməsi prosedurları, sərtlər, tələblər bir yerdə sərtləşməklə Azərbaycanın o qədər də, mən deyim ki, bu prosesdən daha çox faydalanmaq imkanlarını azaldacaqdır.
Yəni ölkənin reytinqinə təsir edə bilər. Təbii reytinqinə təsir edəcək, ölkənin yox, ölkədəki şirkətlərin də reytinqinə təsir göstərəcək və onlarla beynəlxalq maliyyə kredit təşkilatlarının əməkdaşlığında da müəyyən çətinliklər yaranacaq. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm. Sağ olun, mən də minnətdaram sizə.